Hər vaxtınız xeyir əziz dostlar. Bu günlərdə yeni bir sorğuyla çıxmışıq şəhərə. İnsanlar müxtəlif olduğu kimi onların zövqləri də müxtəlifdir, amma hamısını eyni sual altında birləşdirmək olur bu insanların. Bu günkü sualımız isə həyatda nədən zövq alırsınız? İndi isə getdik çəkilişə. Həyatda nədən zövq alırsan? Şəkil çəkməkdən. Kitab oxumaqdan. Var idi əxli. Kitab oxumaqdan. Yemək yeməkdən. Yemək yeməkdən. Yemək yeməkdən. Qızdan. Söv. Həyatın özündən. Həyatda məqsədmə çatmağından. Musiqidən yox. Özüm mənasam deyə musiqidən işimə görə. Nədən zövq alıram həyatda? Deyim də, səyahətdən zövq alıram, kitab oxumaqdan, film izləməkdən. Dostlarla yığışıb söhbət eləməkdən zövq alıram. Ondan sonra daha çox əylənməkdən zövq alıram. Yemək yeməkdən zövq alıram. Sonra bu qədər. Mühazirələrdən, dərslərin mühazirələrindən. Çox xoşumda. Yəni, seminarlar, mühazirələr. Yaxşıdır. Dostlarla yığışıb gəzişməkdən, ona futbola baxmaqdan. Başqa. Başqa da bu qədər. Həyatda səyahət eləməkdən və maşın sürməkdən zövq alıram. Yəni ki, düzdür, kiminsinizsə ki, fərqli bir şey gəlməyə bilər, amma hər ənin bir həyata baxış tərzi var, mən də bundan zövq alıram. Çox şeydir. Futbol. Sonra PlayStation. Həyatımda nədən həzz alıram? Birinci dostlarımdan, ikinci də qızlardan. Sağ olun. Biraz çətin sual oldu. Çox şeydən həzz alınmaq olar, amma ki, indi ağlıma heç nə gəlmir. Həyatda onunla həzz alıram ki, belə bir şey var bizdə, limit teması var da, institutda. O gəlib limitə yaxınlaşıram, ha. Eksən, gəlib limitə yaxınlaşıram, deyən qayıb qalır. Bax, onu həzz alıram həmişə ki, yəni, dəstən cırıram da, yəni, qoymuram, kəsirəm. Belə bir şeylər var. Həzz aldığım, sevindiyim anlar, dostumun, qohumumun şad günündə həzz alıram, həqiqətən. Hazırda Azərbaycanda həyatdan həzz aldığım bir şey yoxdur. Ağdamlı olmağımdan həzz alıram. Namaz qılıram, namazımdan həzz alıram. Özəllikdir o. Yemək yeməkdən. Eynə. Hobbilərim var da özümün. Maşın sürməkdir, avtomobil sürmək. Sonra futbol oynamaq idmandır. Ya belə işte. Həyatda hər şeydən. Hətta belə dayandığım yerdən də həzz alıram. Mən belə biliyorum. Hər şeydən, hər şeydən həzz alıram. Heç bir şey.